إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدًا عبده ورسوله أما بعد. رياض الصالحين كتابه dualar bölümünde kalmışız. 252. bölüm باب في مسائل من الدعاء. Dua hakkında meseleler. Yani müellif rahimeullah duayla bağlı olan meseleleri bu bölümle tamamlayır. Ve bundan sonra ise diğer bölümler gelecektir. Bu bölümde artık, yani bu geçen hadislerle artık duayla bağlı olan meseleler tamamlanır. Hadislerden 1496. hadistir. An Usame ibn Zeyd radıyallahu anhuma قال رسول الله صلى الله عليه وسلم من صنع إليه معروف فقال لفاعله جزاك الله خيرا فقد أبلغ في الثناء. أسامة بن زيد رضي الله عنهما der ki Allah Resulü صلى الله عليه وسلم böyle buyurmuştur. Kime bir yaxşılıq edilərsə ve o insan da o yaxşılığı edene cezakallahu hayran deyerse, yani Allah seni hayırla mükafatlandırsın diyerek dua ederse, artık ona yaxşıca teşekkür etmiştir. Demek bu hadiste اِذَا سُنْعَ اِلَيْكَ اِنْسَانٌ مَعْرُوفًا, yani sana bir insan yaxşılıq edərsə, malıyla və yaxud kömək və yaxud elmiylə və digər hər hansı bir yaxşılıq, və Peyğəmbər sallallahu aleyhi ve sellem yaxşılıq edəni mükafatlandırmağı əmr etmişdir. Və buyurmuşdur ki, فَقَالَ مَنْ صَنَعَ اِلَيْكُمْ مَعْرُوفًا فَكَافِئُوا. Yani kimse bir yaxşılıq edərsə, onu mükafatlandırın. Ve mükafatlandırmaq da insanın halına münasib şəkildə olur. Yani insanlardan elləri vardır ki, onu mükafatlandırmaq. Sənə verdiyi qədər və yaxud daha çox ona verməyindir. Onun qarşılığını verməyin. Və insanlardan elləri də vardır ki, onun mükafatı ona dua etməyindir. Çünki o, ona belə sənin verdiyini, ona oxşarını geri qaytarmağına razı deyil. Yəni, çünki böyük insanlar, hansı ki onların malları çoxdur və yaxud tanınmış şan şöhrəti olan birisidir, öz qövmü arasında şərəfli birisidir. Əgər de sənə bir şey hədiyə edərsə, və sən də ona onun mislində bir hədiyə verdiyin zaman bu, o bunu özünün haqqında bir qüsur, naqislik hiss edir. Lakin belə insanlara, yəni dua edirsən, necə ki hədisdə gəlir, فَاِلَّمْ تَجِدُوا مَا تُكَافِعُونَهُ فَدْعُوا لَهُ حَتَّى تَرَوْا أَنَّكُمْ قَدْ كَافَأْتُمُهُ. Və artıq onları mükafatlandıracaq bir şey tapmadığınız zaman onun üçün dua edin. Nihayet onu mükafatlandırdığınızı hiss edəsiniz. Və o dualardan biri də cəzəkallahu xeyran. Allah Teala səni xeyirlə mükafatlandırsın. Əgər bir şey verərsə və yaxud sənə bir şeylə mənfəəti toxunarsa, və ona de ki, cəzəkallahu xeyran. Yəni Allah Teala səni xeyirlə mükafatlandırsın. Deməli, bunu deməklə artıq insan yaxşıca ona təşəkkür etmişdir.
Çünkü Allah Teala onu mükafatlandırarsa artık o insan üçün dünya ve ahiret saadeti hasıl olar. Deməli bu hədisdə Peygamber sallallahu aleyhi ve sellem yaxşılıq edene yani bu duanı demeyi buyurur. Yani elə bil ki insan deyende ki cezakallahu hayran Allah Teala yani seni hayırla mükafatlandırsın. Yani elə bil ki etiraf edir ki yani mən sənin yaxşılığının qarşılığını verə bilmərəm ve ona göre Allah Teala'dan istəyirəm ki Allah Teala yani seni mükafatlandırsın. Həqiqətən yani büyük əzəmətli bir duadır. Əgər Allah Teala qulunu mükafatlandırarsa, xeyirlə mükafatlandırarsa, deməli ona dünya və ahirət, yəni saadəti hasil olar. Sələflər hətta yaxşılıq edər və yaxşılıq etməklə yanaşı çalışardılar ki, yəni yaxşılıq etdiyi insandan ona qarşılıq gəlməsin. Hər hansı bir yaxşılıq edəndən sonra, yəni ona deyiləndə ki, cəzəkallahu xeyran, Allah Teala seni hayırla mükafatlandırsın ve deyərdi ki bel ente fe cezakallahu hayra əksinə Allah Teala seni hayırla mükafatlandırsın deyərək yani onun duasını ona geri qaytarardı ki yani ondan heç nə gözləməmin baxımından ve həmçinin savabının ona qalması baxımından. Necə ki Allah Teala İnsan Suresinde de buyurur ki وَيُطْعِمُونَ الطَّعَامَ عَلَى حُبِّهِ مِسْكِينًا وَيَتِيمًا وَأَسِيرًا Yani onlar yani özleri istediği halde veya öz ihtiyaçları olduğu halde miskini, yetimi ve esire yemek verirler ve derler ki اِنَّمَا نُطْعِمُكُمْ لِوَجْهِ Yani biz sizi Allah için, Allah rızası için, Allah'ın yüzüne göre mükafatlandırdık, yedirdik. La nuridu minkum cezaen ve la şukura ve sizden mükafat ve teşekkür gözlemirik. Ben insanda yani ihlas olarsa, yani kime yaxşılıq ederse ondan teşekkür gözlemez ve sağ ol belə gözlemez. Sözsüz ki, teşekkür etmək insanın üzerine düşen bir haqdır. İnsan bunu etməlidir. Ama yaxşılıq edən insan isə bunu gözləməməlidir. Yani bəzən insanın nəfsi zəif olduğu zaman, yani ixlasında naqislik olarsa, niyyətində naqislik olarsa və yaxşılıq edərkən insanlardan qarşılıq gözləyir, mükafat gözləyir. Yani belə təşəkkür gözləyir. Yani onun təşəkkür gözləməsi də yani onun savabından aparır. Onun savabının itməsinə səbəb ola bilir. Yani bu sözsüz ki, onun ixlasının, niyyətinin yani zayıf olmasına, naqis olmasına delalet eder. Hatta görende ki insanlar ona ettiği yaxşılığına teşekkür edemir ve görürsen ki onu yani kınıyır, acılıyır. Yani bu kadar yani yaxşılıq ettim, hiç sağ ol belə yani demedi. Sözsüz ki onun o onun teşekkür etmesi o insan öz vicdanına qayıdır. Yani insan böyle olmalı değil. İnsan gerek kimsə yaxşılıq edərsə onu mükafatlandırmalı ve hatta Peygamber sallallahu aleyhi ve sellem buyurur ki bunu deməlidir. Ama yaxşılıq edən insan isə yani onu gözləməməlidir. Allah Teala buyurur ki "Mə tunfiqu min xeyrin fəli enfusikum" Bəqərə surəsində buyurur ki yani sizin etdiyiniz yaxşılıqlar özünüz üçündür. "Mə tunfiqu min xeyrin" yani sizin sərf etdiyiniz, xərclədiyiniz her hansı bir xeyir özünüz üçündür. Yani baxmayaraq ki, insan başkasına sədəqə verir, yaxşılıq edir. Allah Teala buyurur ki, sizin üçün, özünüz üçündür. وَمَا تُنْفِقُونَ اِلَّا ابْتِغَاءَ وَجْهِ اللّٰهِ Yani siz onu Allah üçün yerine getirmelisiniz. Ve müminler bunu Allah üçün edirlər. Yani etdiyi yaxşılıqları. Deməli, əgər insan o yaxşılığı Allah üçün edirsə, artık savabı tam şekilde verilir. Yani ona göre o teşekkür etse de etmese de yani onun o yaxşılığına bir naqislik üz vermir. Ve sonra buyurur ve mâ tunfiqu min hayrin yuvaffe ileykum ve entum la tuzlamun ve sizin ettiğiniz, harcladığınız her hansı bir yani
Xeyrin de mükafatı tam şekilde verilecek ise asla yani zulüm, haksızlık yani edilmez. Növbəti hadisi ise 1497. hadistir. Cabir radiyallahu anhudan gelir. Qala Rasulullah sallallahu aleyhi ve sellem, Peygamber sallallahu aleyhi ve sellem böyle buyurmuştur. La ted'u ala enfusikum. Yani özünüze beddua etmeyin. Ve la ted'u ala evladikum. Ve evlatlarınıza beddua etmeyin. Ve la ted'u ala emvalikum. Malınıza beddua etmeyin. La tuvafiqu min Allahi sa'aten yus'alu fiha ata'an feyestecibe lekum. Ve Allah Teala'nın ata ettiği yani duanın kabul ettiği vakte tesadüf eder ve o beddua kabul olabilir. Ona göre Peygamber sallallahu aleyhi ve sellem yani insanın özüne karşı, evladına karşı, malına karşı beddua etmekten çekindirmiştir. Çünkü duanın kabul olma saatine, vaktine tesadüf eder. Ve o dua kabul olunabilir. Ve bu da çok vakit insan gazablandığı zaman olur. İnsan gazablandığı zaman özüne beddua edir, evladına beddua edir ve der ki Allah seni öldürsün, Allah seni cezalandırsın. Yani bu kimi sözler yani dualar edir. Hatta bazıları öz evladına lənətlə dua edir, lənətləyir. Allah'tan afiyet istəyirik. Yani çünkü bu hallar işte yaxşı hal değildir. Ve hemçin bazı insanlar öz ailesine beddua edir. Öz hayat yoldaşına, öz bacısına ve bazen de Allah korusun gazablandığı zaman öz anasına beddua edir. Ve bazen de insan yani öz malına karşı dua edir, yani beddua edir. Maşına beddua edir. Allah bu maşına bereket vermesin diye dua edir ve bu eve bereket vermesin. Ona göre maşın da tez-tez yani harap olur veya da evde de tez-tez problemler yani ortaya çıkır yani onun duasına göre. Yani bütün bunların hamısından Peygamber sallallahu aleyhi ve sellem çekindirmiştir. Ne için? Çünkü duanın kabul olma vaxtına tesadüf eder ve o beddua kabul olunabilir. Neçin insanlar olub ki, öz evladına beddua edib ve özü de deyir ki, anadır, deyir, duam kabul olub ve indi uşaq yataqdadır. Deyir, mən her gün ölüb dirilirəm. Ve artık yani həkimler de yani çare tapa bilmir. Yani elə bil ki, etdiyi duasının acısını çekir. Yani Allah seni müvaffak eləməsin, kazanç vermesin, seni ıslah etmesin. Yani böyle dualar yani haramdır, yani icazəli değildir. Yani çünkü duanın kabul olma vaxtına tesadüf eder ve o dua kabul olar. Ondan sonra insan o duasına göre de peşman olar ve peşmançılık da sonra fayda vermez. Ve həmçinin insan mala da dua etdiği zaman o malın çətinləşməsinə səbəb olur ve həmçinin diğer problemlerin ortaya çıkmasına. Əksinə insan dilini yaxşı duaya vərdiş etdirməli, bərəkətlə dua etməli ve mesela demeli ki Allah'ım işleri asanlaşdır, yoluna koy veya yaxud da bərəkətlə dua etməlidir. Ve həmçinin heyvanlara, mal qaraya bərəkətlə dua etmək. Bəzən görsən ki, bəddua edir, hisslənir, sonra mallar da kırılır ve sonra deyir ki, necə oldu, hardan geldi ve bu da edilen dualar ve bazen bazı analar böyle dualar edir, hatta duanın belki de manasını bilmir ama halbuki o dua özlüyündə pis dua yani beddua sayılır. Allah layıkını versin, o layık olanı böyle bakanda zahiren layık olduğunu versin. Yani pis çıkmır ama onun əsl mənasına qayıtdığımız zaman bu bədduadır. Yani Allah Teala bize, her birimize bizim layık olduğumuzu verirse insan məhv olar. Çünkü insanların cennete girmesi Allah'ın rəhməti sayəsindədir. Ve cehenneme girmesi ise
Allah Teala'nın ədalətinə görədir. Allah Teala əsla heç kimə zülm eləmir. Hətta cəhənnəmə daxil etməsi, əzab verməsi, yəni zülm burada heç bir zülm yoxdur, ədalətidir və cənnət isə rəhmətidir. Ona görə insanın da Allah Teala bir insana onun layiq olduğunu verərsə insan məhv olur. Bəzən insan belə dua edir, heç duanın sözün mənasını anlamır. Halbuki o bədduadır. Növbəti hədis isə 1498-ci hədis Əbu Hurayrə radiyallahu anhudan gəlir. Ənə Rasulallah sallallahu aleyhi ve selləmə qal, Peyğəmbər sallallahu aleyhi ve selləm belə buyurmuşdur. Aqrabu mə yəkunul abdu min rabbihi və huvə səcid, fəəkthiru əd-dua. Qulun Rəbbinə ən yaxın olduğu an, hal, səcdə halıdır və duanı çoxaldı. Duanı çoxaldı. Yəni, insan Rəbbinə dua etdiyi zaman Allaha yaxın olur və Allah da ona yaxın olur. Necə ki, Allah Teala buyurur, وَاِذَا سَأَلَكَ عِبَادِي عَنِّي فَاِنِّي قَرِيبٌ Qullarım səndən məni soruşsalar, mən yaxınam, onlara yaxınam. اُجِيبُ دَعْوَةَ الدَّاعِ اِذَا دَعَنْ Dua edənin duasını dua etdiyi zaman qabul edirəm. فَلْيَسْتَجِيبُ لِي وَلْيُؤْمِنُوا بِي لَعَلَّهُمْ يَرْشُدُونَ Onlar mənə boyun əysinlər, icabət etsinlər, iman gətirsinlər ki, doğru yolda olsunlar. Yəni, qulun Rəbbinə ən yaxın olduğu an, səcdə anı, səcdə halıdır. Çünki insanın o səcdə halı mütiliyin, zəlilliyin ən kamil halı sayılır. Çünki insan səcdədə olduğu zaman bədən üzvləri içərisində ən şərəfli orqanı, üzünü ayaqların olduğu yerə qoyur. Üzünü, alnını ayaqların olduğu yerə qoyur Allahı təzim etmək üçün. Yaxud da ən yuxarıda olan, ən üstün, üstdə olan əzasını. Və Allah Teala bu anda sənə yaxın olur və sən də Rəbbinə yaxın olursan. Və səcdə halında da insan duanı çoxaltmalıdır. İstəyir fərz namazı olsun, istəyir nafilə namazları olsun, istəyir ahirət məsələlər və yaxud dünya məsələlərində insan namazın səcdəsində Rəbbindən istəyə bilər. Çünki bunların hamısı xeyirdir. Çünki duanın özü özlüyündə bir ibadətdir. Hətta insan desə ki, məsələn, Allahım mənim malımı çoxald, mənə xeyirli bir ev nəsib et, və yaxud rahat bir maşın nəsib elə və buna oxşar dualar, yəni bunda da bir problem yoxdur. Hətta yəni fərz namazının səcdəsində olsa belə, yəni bu məsələləri insan Rəbbindən istəyə bilir. Çünki hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, لِيَسْأَلْ أَحَدُكُمْ رَبَّهُ حَتَّ شِرَاكَ نَعْلِهِ Yəni sizdən biri Rəbbindən istəsin, hətta ayaqqabının tasmasını, bağını belə. Hansı belə baxanda ucuz və yaxud dəyərsiz bir şeydir, lakin insan hər şeyi Rəbbindən istəməlidir və bunu özü özlüyündə yəni dua ibadət sayılır və onun özündə də insan savab qazanır və həmçinin sən bilməlisən ki, Allahdan istədiyin zaman hər bir halda sən qazanc əldə edirsən. Ya Allah Teala sənə istədiyini verir və yaxud səndən daha böyük bir müsibəti, pisliyi səndən soğuşdurur o dua sayəsində və yaxud da üçüncü onun mükafatını sənə saxlayır. Yəni, sən dua etməklə, Allahdan istəməklə heç vaxt uduzmursan və buna görə duanı çoxalt, çoxlu istiğfar et, çoxlu tövbə et. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm deyərdi ki, innəhu لَيُغَانُ عَلَى قَلْبِ وَاِنِّي أَسْتَغْفِرُ اللّٰهُ وَاَتُوبِ اِلَيْهِ مِئَةَ مَرَّ Mənim qəlbimə bulud kimi bir kölgə gəlir və mən Allahdan istiğfar edir, bağışlanma diləyir və 100 dəfə tövbə edirəm. Hansı ki, Allah Teala onun Peyğəmbər sallallahu aleyhi və səlləmin keçmiş və gələcək günahlarını bağışlamışdır. Bununla yanaşı o istiğfar edir, tövbə edir gün ərzində 100 dəfə. Və insan da gərək bundan qafil olmamalı.
Yani asan biri işdir insana estağfirullaha və ətubu ileyh deməsi 10 dəqiqə və yaxud ondan daha az yani 5 və yaxud daha az miqdarda bunu deyə bilir. Yani iş asandır və bununla da Peyğəmbər sallallahu aleyhi və səlləmi nümunə götürdüyünə görə ona böyük xeyirlər hasil olur. Bu hədislərin faydalarını da götürək. Ət-təhridu alə əməli xeyri və sınaətil məğrul il-müslimin. Müsəlmanlara yaxşı iş, xeyirli əməl etməyin, həvəsləndirmək, bunun müstəhəb olması. Əl-əmru bi mükafəətil muhsin əlləzi yasnaul məğruf. Yaxşılıq edən muhsini mükafatlandırmağın əmr olunması, yəni yaxşılıq edənə edəni mükafatlandırmağın əmr olunması. Əd-dua limən əhsənə iləyikə yakunu ma ədəmil qudrat aləl mükafəə. Sənə yaxşılıq edənə dua etmək insanın onu mükafatlandırmağa gücü çatmadığı zaman olur. Əl-i'tirafu bil-fadli li-əhlihi və hifzil cəmili fa'ilihi min şiyəmil müminin. Yəni fəziləti etiraf etmək, o fəzilət əhlinin fəzilətini etiraf etmək, bu yaxşı əməlləri, o münasibəti qorumaq möminlərin xislətindən sayılır. Bəzən insanlar görürsən ki, yəni kiməsə yaxşılıq olunur, o yəni buna heç təşəkkür də etmir və elə bil ki, onu borclu hesab edir, yəni onun vacibidir, vacibindən bir hissəsini yerinə yetirmişdir. Yəni belə insanlarla kör, ləim insanlar sayılır. Əl-müslimu sarihu fi muamələti ma ixvanihi fələ yudhir ləhum mə lə yəstatiyə və lə yükəllifu nəfsəv mə lə yutiq və lə yətəşəbbə bimə ləm yu'ta. Yəni müsəlman davranışında, qardaşları ilə davranışında açıqdır. Gücü çatmadığı bir şeyi onlara göstərmir və gücü çatmadığı bir şeylə özünü yükləmir və ona onda olmayan bir şeylə özünü göstərmir. Allahu ala kulli şeyin qadir. Yəni Allah Teala hər şeyə qadirdir. Fə mən aciz və əmr yənbağın ən yəstəyinə billəh alə dəlik. Əgər bir insan bir işdə aciz olarsa, bu işdə gərək Allahdan yardım istəsin. Yənbəğə ləbdə ən yudhirə fəqrəhu və fəqətəhu və ənkisarı lilləhi subhanu və teələ. Gərək insan öz kasıblığını, ehtiyacını Rəbbinin qarşısında sınmasını izhar etsin, ortaya qoysun. Əl-cəzəu min Allah əvfə min əl-cəzəi min əl-ibəd və hədə min rəhmətilləyi bi ibədihi. Allah-u Teala'nın mükafatlandırması qulların mükafatlandırmasından daha üstündür və bu da Allah-u Teala'nın qullarına olan bir mərhəmətidir. Növbəti hədisin faydalarından hansı ki Peyğəmbər sallallahu aleyhi ve səlləm bədduanı qadağan etmişdir. Özünüzə bəddua etmək, evladınıza və mallarınıza. Yəni insan təbiətcə tələskəndir. Necə ki Allah Teala buyurur: "Və yəd'u insanu biş-şerri duaahu bil-xeyr və kana insanu acula." Yəni insan xeyir duası etdiyi kimi şər duaları da edir və insan deyə tələskəndir. Və buna görə insan nəfsini ədəbləndirməli və özünə, evladına və malına bir zərər toxunacaq bir dua etməməlidir. Əd-duau biş-şerri vəl-hələk min savarifil icabə. Yəni, şər və həlakla dua etmək duanın qabul olmasına maniyədir. Və ləu yu'accilullahu linnəsi şərrə isti'acələhum bil-xeyr ləqudiyə iləyhim əcəluhum fəyədərullədiyinə lə yərcunə liqaənə fi tuğyanihim yəməhun. فَنَذَرُ الَّذِينَ لَا يَرْجُونَ لِقَاءَنَا فِي طُغْيَانِهِمْ يَعْمَهُونَ. Əgər Allah Teala onların xeyir istəklərini qəbul etdiyi kimi şər istəklərini də tezləşdirsəydi, yəni onların əcəlli hamısı çatardı. Yəni onların həlakı yaxın olardı. İllətun nəhiyyə li əllə tuvafiqu sa'atil icabə hələd duə.
Və burada qadağanın da illəsi səbəbi odur ki, insan bəddua etdiyi zaman duanın qabul olma saatına, vaxtına təsadüf edər və qabul olar və ondan sonra insan peşman olar və o baş verənə, qədərə də qəzəblənər. Və digər illərə gəlmişdi. Ummu Sələmə radiyallahu anhədən evladın özünüzə bəddua etməyin. Yalnız xeyir istəyin, çünki mələklər sizin dediyinizə amin deyirlər. Lil-əzminəti xavas yətəqabbəlullah fiyyət dua fəliyyətəxayr məru sa'at əl-mübarik li-icabə bit-dua. Xüsusi vaxtlar vardır ki, o vaxtlar Allah-u Teala duanı qabul edir və buna görə də o mübarək qabul olma vaxtları seçilməlidir dua etmək üçün. Gecənin boşluğudur. Gecənin son üçdə biri cümə günüdür. Cümə günün son saatı, əzan iqamə arası, səcdədə, namazların axırında, təşəhhüdün axırında və qoşunlar qarşı-qarşıya gəldiyi zaman duanın qabul olma vaxtlarından sayılır. Düşmən qoşunu ilə qarşı-qarşıya gələrkən, yağış yağarkən, Ərafə günü və Qədir gecəsi ölən insanların gözünü yumarkən, ölən insan gözü açıq qalır, onun gözünü yumarkən dua edilən dua da qabuldur. Və həmçinin oruçlu insanın duası qabuldur. Və bunlar hər birində sözsüz ki, dəlillər vardır. Yənbə əl-əbd ən yəhriz alə kələmi və ibarati və yəzinəhə qablən yuxricəhə. Və buna görə gərək insan danışığına və ibarələrinə, ifadələrinə diqqət yetirsin və onu ağzından çıxartmazdan əvvəl tərəziyə qoysun. Hələlik bununla kifayətlənir. İnşallah suallar varsa suallara keçirik. Sual verilir ki, həyətə ilan girsə dərhal öldürmək olar mı? Bəli, olar. Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellem ilanları öldürməyi buyurmuş. Çünki onlar fəvasiq adlanır. Onlar haram bölgədə də, digər yerlərdə də öldürülür. Öldürülür. Yalnız evdəki ilanlar dərhal öldürülmür. Evin içində olan ilanlar. Çünki cinlər ola bilər. Sual verilir ki, balina əti yemək olar mı? Yəni, halaldır. Bəli, halaldır. Balina halaldır. Hətta yəni, sahabələr olub ki, o vaxt bir qoşun onu yeyib, bir hansı ki, dəniz onu kənara atmışdı. Və hətta bir ay onu bir qoşun yeyir. Hələ qurtarmamış. Ondan bir hissə də Peyğəmbər sallallahu aleyhi və səlləmə gətirdik. Və bir atlı onun, yəni sümüyünün altından keçirdi. Atlı insan. Ümumiyyətlə, dəniz heyvanları halaldır. Uhillə ləkum səyidul bəhri. Allah-u Teala buyurur, Maide surəsində dəniz oğuz sizin üçün halal edilmişdir. Yəni, davamlı, daima dənizdə olan heyvanlar hamısı halaldır. Sual verilir ki, cənnətdə adi insanlar üçün neçə huri olacaq? 2 ədəd yoxsa 72 ədəd? 2, yəni adi insanlar üçün 2-dir. 72 şəhidə aiddir. Sual verilir ki, şalvarın ətəyinə nəcis dəysə, onu su ilə çiləyib ovuşdurmaq olarmı? Yəni, yulmalı, əgər nəcasət dəydisə, yəni o yulmalıdır. Yəni, yumaq da qeyd olundu ki, yəni su tökülür yaxşıca, sonra yəni sıxılmalıdır.
Sual verilir ki yani biri yani and içir. And içir herhangi bir işi görmeyeceğine göre ve onu pozarsa onun kefaresi nedir? Yani ümumiyyətlə insan herhangi bir işten ötürü and içerse ve sonra onu yerine getirmezse, pozarsa onun kefaresi hakkında Maide suresinde geçir. Feyit'amuhu onun yani kefaresi yedizdirmek. Feyit'amuhu aşaret mesakine min avsatı ma tut'imune ehlikum. Ailenizi yedizdiren orta yemekle 10 neferi yedizdirmektir. Av kisvatuhum veyahut onları giyindirmektir. 10 nefere eğim baş paltar alma. Av tahrir rakabe veyahut kulu azat etmektir. Ve sonra ise gelik femen lem yecid fasiyamu thalatati eyyam. Ve kim bunu tapmazsa onda 3 gün oruç tutmaktır. Yani bu da onu bildirir ki kimse orucu andı pozduğu zaman yani imkanı olduğu halde 3 gün oruç tutması 3 gün oruç tutması kefare olarak sayılmır. 3 gün oruç tutmak ne var kefare olarak sayılır? Eğer bunlardan birine gücü çatmadığı zaman. Sual verilir ki, yani istihara namazına dua edilir ki, bu işin hayırlı olmağını bilirsense, yani bunu mənə nəsib et burada bilirsense ne demektir? Elbette ki, Allah-u Teala her şeyi bilir. Yani buradaki manası, yani elə bil ki, hayırlıdırsa. Hayırlıdırsa nəsib et manasındadır. Sual verilir ki, insan cahil vaxtı neyse bir şey uğurlayıbsa, hidayete geldikten ve tövbe ettikten sonra Allah Teala onu bağışlayır mı? Demek tövbe etmekle yanaşı onu geri qaytarmaq lazımdır. Demek öyle şeyler var ki, insan sadece tövbe etmesi kifayet edilir. Öyle şeyler de vardır ki, tövbe ile yanaşı onu hakları geri qaytarmalıdır. Zöhr namazından önce kılınan 4 rükat namazı ezan verilenden sonra kılınmalıdır. Eğer azandan vaxt çok geçibsə kılınmalıdır. Fərqi yoxdur. Ne vaxt kılınacaqsa, ne vaxt ezan verilirsə, ezandan sonra kılınır. Ne vaxt, eğer zöhr namazına mesela 1 saat vaxt geçib, ve yine ezan verilir, sonra sünnə kılınır, sonra fərz namazı kılınır. Qadınla əllə salam verib görüşmək haram. Bəli, haramdır. Naməhrəmlə əl verib görüşmək haramdır. Sual verilir ki, yəni bir adam bir iş gördürmək İstəyir, bir nəfər ondan işi götürür, başkasına daha ucuz qiymətə gördürür, buradan xeyir tutur. Lakin işi gördürənin yəni xəbəri yəni olmur, yəni bu icazəlidirmi? Yəni əgər bu işi görən insan müstəqil bir insandırsa bir problem yoxdur. Əsas odur ki, yəni işin keyfiyyətində problem olmasın. Sual verilir ki, 15-16 yaşlı hicablı kızın geniş şalvar ilə dizdən təxminən bir qarış yuxarı geniş köynək geyinməsi düzgündür mü? Xeyr. Yəni tam örtülməlidir. Sual verilir ki, tövbə adiləşib. Sanki yalandan etməyə başlamışam. Necə edə bilərəm ki, tövbəmdə yəni səmimi, sadiq olum. Deməli, insan tövbənin qabul olma şərtləri var. Şərtlərindən deməli günahı tərk etmək ilə yanaşı, qayıtmayacağını əzm etməsi və bir də peşman olmasıdır. Yəni insan öz müqəssirliyini, öz cinayətini yəni etiraf etməsi Rəbbinin qarşısında və peşmançılıq hissləri güclü olmalı. Nə qədər peşmançılıq hissləri güclü olarsa və bir o qədər də tövbə güclü olur. Yəni günahın izini daha yaxşı silir və həmçinin tövbənin daha davamlı olmasına səbəb olur. Çünki Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, Ənnədəmu tövbə. Peşmançılıq özü tövbədir. Peşmançılıq özü tövbədir. Deməli, peşmançılığın əsasını, özəyini təşkil edən
tövbənin özəyini təşkil edən peşmançılıqdır. Başqa şərtlər də var, amma deməli əsasını peşmançılıq təşkil edir. Və bundan sonra isə gərək insan tövbənin qorunması üçün uzaq olmalıdır. Yəni ona günahı xatırladan yerlərdən, yoldaşlardan, dostlardan, səbəblərdən, vasitələrdən uzaq olmalıdır. Nə qədər insan güclü tövbə etsə də, yenə o günahı xatırladan yerə gedəcəksə, yəni tövbəsini qoruya bilməyəcəkdir. Çətin olacaq. Məsələn, insan əgər siqareti tərk edibsə, yenə siqaret çəkən insanların yanına gedirsə, yəni ona xatırladacaq və yenə qayıda bilər. Ona görə insan tövbə etdikdən sonra, yəni elə insanlarla, yəni onların yanına getməməlidir. Sual verilir ki, yəni dua, yəni ailə barədə dua edərkən, deməli insan evlənmək istəyirsə, yaxşı dualar, əsas olan dualardır. Sonra yəni səbəblərdən araşdırmalı və yəni tanıdıqlar kimsələrə xəbər yəni salaraq soraqlaşmalı və bu da elbik bir növ səbəbdən tutmaq sayılır. Həm dua və həmçinin soruşur, evlənmək istəyirəm deyə və inşallah belə olarsa, yəni Allah Teala yəni asanlaşdırar. Və əsas da yəni insan axtardığı zaman dininə baxması. Çünki Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, fadfar bidəti din, yəni sən din sahibini seç. Və buyurur ki, sən din sahibini seç. Sual verilir ki, ev tikib və hansısa bir tikinti tikib arendaya vermək olarmı İslamda bu icazə? Bəli, icazə əldir. Yəni, bunda bir problem yoxdur. Sual verilir ki, qiyamət günü kafirlərdən sırat körpüsündən keçəcəklərmi? Yoxsa ki, onlar elə məhşər meydanından birbaşa haqq hesab olunmadan cəhənnəmə atılacaqlar. Yox, sırat körpüsünün üzərinə qalxanlar, möminlər və münafiqlər olacaqlar. Yəni, kafirlər oradan birbaşa bir cəhənnəmə atılacaqlar. Yəni, sırat körpüsünə kafirlər qalxmayacaq. Yəni, münafiqlər də nəyə görə? Münafiqlər də ona görə qalxacaq ki, onlar dünyada iman gətirdiklərini iddia edirdilər. Və sırat körpüsünün üzərinə qalxdıqdan sonra onların yəni nuru, işığı sönəcəkdir. Yəni çünki insanın sırat körpüsünün üzərində irəliləməsi Allah Teala'nın verdiyi nur sayəsindədir. Və onlar isə elə qalxan kimi nurları sönəcəkdir. Və sonra onlar möminlərə xitab edərək deyəcəklər ki, "Unzuruna naqtabis min nurikum." Bizi gözləyin, biz də sizin nurunuzdan əldə edək. Qil ərci'u fəltəmisu varaəkum nura. Onlara deyiləcəkdir ki, geri qayıdın, siz nuru orada axtarın. Və həmçin gərək fəduribə beynəhum bisur. Möminlərlə, münafiqlər arasında artıq bir divar sədd çəkiləcək. Batinuhu fihir rəhmətu və zahiruhu min qibəlihil əzəb. Onun içər tərəfi, yəni möminlər tərəfi rəhmət, amma çöl tərəfi isə əzab olacaqdır. Yunadunahum ələmnəkum məkum. Möminlər, yəni münafiqlər möminləri çağıracaqlar, deyəcəklər ki, ələmnəkum məkum, məgər biz sizinlə yəni bərabər deyillikmi? Deməli, yəni onlar istəyirlər dünyada aldatsınlar, artıq onların özlərini aldatdılar münafiqlər. Yəni onların o aldatmasının qiyamət günü hamısı üzə çıxır, bir faydası olmur.
وَلَاكِنَّكُمْ فَتَنْتُمْ اَنْفُسَكُمْ وَتَرَبَّصْتُمْ وَارْتَبْتُمْ. O müminler diyecekler ki, ikisine siz özünüzü fitneye düşürdünüz, gözlediniz ve şüphe içerisinde oldunuz. وَغَرَّتْكُمُ الْاَمَانِيُّ Ve boş arzular sizi aldattı. Sual verilir ki, kurbanı 7 ayak olup pulunu kestikten sonra vermek olar söz söhbet olmasın diye. Yani 7 adam büyük heyvanda şerik olabilir ama onun pulu önceden verilmelidir, kesilmezden evvel. Kurban sayılması için gerek kesilmezden evvel pul ödensin. Kesilmezden evvel, yani kıymet danışılmalıdır. Kesilenden sonra kıymet danışılarsa elə bil ki, bu kurban yox, ət olur. Deməli, kurban sayılması üçün önceden kıymet, yani boğazına bıçak çekilmezden evvel heyvanın boğazına kıymet danışılmalıdır. Ya ayak üstə kıymet danışılabilir və yaxud da heyvanı ayak üstə tərəziyə, diri çəki ayak üstə tərəziyə qoyub qiymətləndirilə bilər. Yəni öncədən deyilməli. Çünki qurban nədir? Qurban, yəni Allahı təzim etmək üçün, yəni axıdılan qandır, heyvanın ruhunun çıxarılmasıdır. Qurban odur. Əgər bu artıq kəsiləndən sonra insan 2 ton ət alıb paylasa da, o qurban sayılmır. O ətdir, sadəcə sədəqə olur. Amma qurban isə, yəni o qanın axıdılması, Allahı təzim etmək məqsədi ilə, yəni heyvanın ruhunun çıxarılmasıdır. Qurban odur. Və ona görə, yəni alimlər gətirir ki, yəni bir böyük heyvan kəsməkdənsə 7 qoyun kəsilməsi daha əfzəl. Çünki burada bir heyvanın ruhu çıxarılır, orada isə 7 artıq qurban kəsilmiş olur. Bu baxımdan o daha əfzəl sayılır. Sual verilir ki, 10-15 nəfər birləşib lotereya deyilən oyun oynaya bilər. Hər ay birinin götürməyi, yəni əgər caiz deyilsə səbəbi nədir? Ya bu arada ixtilaf var. İxtilaf var. Bəzi alimlər bunu icazəli görmür və bəziləri isə de icazəlidir. Yəni o ixtilafdan çıxmaq üçün, yəni olmaması daha yaxşıdır. Yəni icazə verməyənlər o baxımdan yanaşır ki, bir qayda var. Kullu qardin carra nəfən fəhvə ribə. Yəni hər bir fayda gətirən borc ribadır. Hər bir fayda gətirən borc ribadır. Burada elə bir ki, bir növ fayda hasıl olur. Bir növ faizə oxşamağı var. Və digərlər isə deyirlər ki, yox, burada nə qoyubsa onu götürür. Bir problem yoxdur. Ona görə baxımdan, yəni problem olmasın deyə insanı tərk etməsi daha yaxşıdır. Sual verir ki, qardaşlar, məscidə uşaqların gətir, uşaqların köynəklərində surət, şəkillər var, onları nəsət edərdiniz deyəndə deyirlər, problem yoxdur. Əlbəttə ki, problem var, problem var. Yəni, çünki açıq aydın hədisdə gəlir ki, yəni surət olan evə mələklər girməz və həmçinin də yəni, evə olmazsa ki, məscidə də olmaz. Ona görə bu məsuliyyətdir. Uşaqlara da paltar aldıqları zaman gərək diqqət yetirsinlər, yəni surət olan yəni paltarlar almasınlar. İbadətlərimi edirəm, nafilə namazlara da başlamışam, çalışıram, əməli salih bəndə olum. Ərimlə çox dalaşırıq, buna görə mənə günah yazılır mı, nə edə bilərəm. Əlbəttə ki, söz-söhbət yaxşı hal deyil. Hətta birisi, bir qadın alimlərdən birinə şikayətlənir ki, mən, yəni ərə getməzdən əvvəl daha imanım daha yaxşı idi və ərə getdikdən sonra artıq imanımın çox zəiflədiyini
yani hissedirəm. Ve o da sual verir ki, yani ərinə karşı münasibətin necədir? Deyir ki, yani o kadar yaxşı deyil. Ve onda o da hədisi getirir ki, innəmə huvə naruki və cənnətuki. Yani senin yoldaşın senin cennetin ve cehennemindir. Yani ona göre deyir, ona dikkat yetir. Yani birbaşa onu soruşur. Deməli insanı, qadının yani özəriylə yaxşı davranması, xoş rəftar etməsi, hətta imanının da yaxşılaşmasına, artmasına səbəbdir. Və bunun üçün gələk insan həm dua etməlidir və həmçinin yəni ola bilər, məsələn, bəzən qadın çətin bir ərlə də imtahana çəkilə bilir. Amma insan bu məsələləri Allah rızası üçün edəndə asanlaşır. Məsələn, alimlər deyir ki, əgər belə çətin bir insandırsa və insan ona ağır gəlir, yəni ona hər hansı bir itaat etmək və düşünməlidir ki, yəni Allahı razı, onu yox, Allahı razı salmaq üçün ona yaxşılıq edir, itaat edir. Çünki Allah üçün olan bir iş asanlaşır. Orada bərəkət olur. Sual verilir ki, valideyn öz evladına qəzəblənib bəddua edəndə də mələklər amin deyir. Deməli, ola bilər. Çünki rəvayət keçdi ki, yəni qabul olunan vaxta düşür və qabul ola bilər. Hətta mələklər də yəni amin deyir edilən dualara. Ona görə məsələdə gərək diqqətli olmaq lazımdır. Ona görə məsələn, bəzən insanlar yəni dillərini vərdiş etdiriblər yaxşı duaya. Və görürsən, məsələn, evladı üçün hisslendiği, qəzəbləndiyi zaman da deyir ki, məsələn, hisslənir ki, hədək Allah, Allah sən hidayət eləsin. Və yaxud da ğafar Allahu lək. Hisslənir, deyir ki, Allah səni bağışlasın. Yəni, bu daha yaxşı insan dilini, hətta qəzəbləndiyi zaman xeyirli dualara öyrəşdirsin. Bununla kifayətlənir. Allah-u Teala eşidib, yaxşısına tabi olanlardan etsin. Ve sallallahu ala nebine Muhammed ve ala alihi ve sahbihi ve sellem. Sana tezgah.